Sabahın xeyir olsun İsa. Sabahın xeyir Elyar. Necəsən? Səni və tamaşaçıları burada. Hər kəsin sabahı xeyirli. Səhər səhər uğurlu açılsın. Əgər səhər saat 9 tamamdırsa, deməli səhər saat 9 tamamda Kanal S-də səhərin ən pozitiv, ən şən, ən gümrah verilişlərindən birincisi deyərdim olan elə bizim verilişimizdir. Biri və birincisi. Birincisi elə özümüzü çox doğru vurğulayırsan. Burada qalmaqal baş versə də eləyər, amma bunu çalışırıq ki, mədəni surətdə eləyək və digər verilişlərə atmaca kimi də ata bilərik. Yəni, əndazəni aşmırıq, bir çox əndazəni aşır. İndi kim istəyir bunu ünvanına götürsün, hər kəsin öz seçimidir. Yəni, bunu paylaşılan görüntülərdən, yazılan şərhlərdən də açıq aydın görmək olar. Yəni, sabahınızı həqiqətən pozitiv, gümrah, ən asıl negativdən uzaq açmaq istəyirsinizsə, baxacağınız veriliş Kanal S-də xəbərin var olsun. Təbii ki, tamamilə sənə razıyam. Eyni zamanda nə süni qalmaqallara... Bəli. Nəhayət, mən də mənə razılaşarsan. Yox, səhər səhərdə, səhərimizə isə pozitiv açıq, yəni dalaşmayaq. Artıq qonaqlarımız belə gələndə, qonaqlarımız bizim yerimizə dalaşırlar. Özdə bilsən, gəl elə ilk əvvəldən, səhər tezdən biz anons etmişik. Biz dünən anons edəndən ki, bizim qonağımız olacaq Türkan Vəlizadə. Oy, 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 mən sizə deyim. Nələr yazdılar bizə. Gələn yəni xoş şərhlər, nəhayət ki, Türkanı dəvət etdiniz kimi rəylər həddən artıq çox oldu. Bəli, bugün Türkan Vəlizadə bizim qonağımız olacaq. Amma onunla gəlmir, tək gəlir. Tək gəlir, bəli, Türkan tək gələcək və mən deyim ki, bu efiri hətta bayram efiri adlandırmaq olar Türkan sevərləri üçün. Çalışacaq bol mahnılara yer ayıraq. Türkanın repertuarında ən sevilən ifaları Türkanın, mən sənə deyərdim, sevənləri. Türkan elə müğənnilərdəndir ki, Elyar, yönünü dəyişmədi. Məsələn, sən fikir versən, mən çox sevirəm Damlanı. Damlanı əvvəl ayrı cür sevirdim, indi tamam fərqli. Sevirəm, ayrı çünki ayrı bir Damla formalaşıb artıq. Damla özü-özündən doğub bir misal var, yəni özü-özünü dünyaya gətirdi. Yəni Damla tamam dəyişdi, bizim bildiyimiz o Damladan əsər alamət qalmadı və Damla daha müasir tərz mahnılar ifa etməyə başladı. Bizim bildiyimiz o Damla nə Damla idi ki, necə bir Damla idi ki? Yox, birinci Damla ayrı Damla idi, yəni bu müasir Damla deyildi. O, müasir Damla deyildi, estradaya yaxın deyildi. Müasir deyilsə, biraz Lordin'də deyilsə, geridə qalmış tərəfə gedir. Yox, mən geridə qalmış demirəm, indi o sənə sözündür. Mən Damlanı sırf o ifalarla sevmişəm. Mən Damlanı can dostumla sevmişəm. Mən Damlanı o tərz mahnılarla sevmişəm. Mən ağlıma gəlməzdi ki, Damlanı estrada janrında görək. Məsələn, tar mahnısı olsun, üzərliyi mahnısı olsun. Qulaq asırsan daimi isə Damlaya yoxsa? Qulaq asıram, hətta playlistimə də daxil etmişəm son mahnılarını. Yox, həqiqətən də mən indi tamaşaçılara yanlış başa düşəcəyəm. Mən sadəcə olaraq tamaşaçı dilinin, el dilindən bəzi cümlələrdən istifadə edirəm. Yəni, sevilən ifaçıdır həqiqətən də. Yox, sözümü nəyə gətirirəm, Elyar? Mən də onu dedim, mən də qulaq asdığım ifaları var da. Bəzən avtomobildə qulaq asıram. Türkandan danışırdım. Yəni, Damla birdən-birə ifa janrını dəyişdi. İfa janrını dəyişdi, biraz popa, estradaya daha yaxın gəldi və bu onun izləyicilərində belə narazılıq yaradırdı. Mən məsələn onun kliplərinin altında olan şərhləri oxuyurdum. Elə Instagramda paylaşımları olsun kliplərindən, YouTube-da olsun. Yəni, sanki Damlanı sevən kütlə var, narazı idi. Yəni, onlar bu müasir Damlanı heç cür qəbul eləmək istəmirdilər. Ona görə Damla arada bir onların da könlünü fəth etmək üçün və toy bazarını əldən çıxarmamaq üçün yenə də öz ifa etdiyi ənənəvi janrına qayıdırdı. Amma Türkan, nəyi mən Türkanda sevirəm? Türkan janrını dəyişməyə çalışmadı. Mən olduğum sırada Şəbnəm Tovuzludur, Vəfa Şərifovadır, Zeynəb Həsənidir, Nəfəsdir, Şəbnəm Qəhrəmanovadır. Buradadırsa, mən əyən burada qazandığımı qazanıram. Onların arasında ən üst yerlərdəyəmsə, niyə görə mən keçim harada var Tünzali Ağayeva, Aygün Kazımova, Röya, Natavan, Günay İbrahimli, Sevda Yəhiyyəyeva. Niyə o siyahıya gedim, özümü salım və axırıncılara düşüm? Yəni, bu əslində müğənninin çox doğru və düzgün strategiyasıdır. İndi sənin yanaşman belədir, amma mənə həqiqətən maraqlı olan tərəflər, suallar var ki, indi Türkan birazdan verilişimizdə qonaq olacaq, onu ünvanlayacağım bu sualları. Mənə həqiqətən maraqlı görəsən, o gəlmədən sənə bu sualı verilmişsə. Türkan Vəlizadə Pərviz Bülbülə ilə duetləri daha çox populyar oldu, ona uğur gətirdi. Yoxsa hansı ki xanımlarla da onun dueti oldu, Şəbnəm Qəhrəmanova ilə dueti oldu, Zeynəb ilə dueti oldu? Yox,
Türkan Vəlizadə Pərviz Bülbülə ilə məşhurlaşdı. Amma o yeganə mən deyərdim müğənnilərdən oldu ki, o silsilə duetlərdən sonra Türkan artıq o səviyyəyə çatdı ki, artıq onun Pərvizə belə ehtiyacı yoxdur. Yəni bugün Türkanı istəyir konsertlərdə, istəyir verilişlərdə, artıq tək istəyirlər. Məsələn, öz verilişimizdən götürək. Bugün heç biz qonaq siyahısını tərtib eləyəndə, heç bizim siyahımızda Pərviz Bülbülə yox idi. Bəli. Açığı da, yəni biz onu heç siyahıda salmamışdıq ki, gün Türkanı Pərvizə görə çağıraq. Amma bugün Türkan özü tələbatlıdır. Bu da yenə deyirəm, Türkanın doğru strategiyasıdır. Türkan çalışmadı ki, yenə deyirəm, getsin Röyanın, Aygünün, Tümzalə Ağayevanın sırasında axırıncı olsun. O dedi, mən elə öz siyahımda ilk pildələrdəyəmsə, mən öz siyahımın kraliçasıyam. Mənə ehtiyac yoxdur ki, mən yönümü dəyişim. Bax, buna görə yenə deyirəm, mənə görə Damla səhv taktika götürdü. Mənə görə ki, Damla oxucu kütləsini, dinləyici kütləsini istər-istəməz böldü. Yəni Damladan gözlənilən ifa Damla ifa etmədi. Damlanın duet ortaqları da əslində o başlayanda duet ortaqlarla başladı və uğur qazandı hardasa. Amma yarımçıq saxladı. Damla can dostumla partlayış etdi öz yaradıcılığında və Damlanın duet ortağı ilə partlamaqda səni əlbət Elnar Xəlilova nədir? Elnar Xəlilovdan çox da yaxşı bəyənildi. Mən şəxsən bəyənilirdi, amma o duetlər bugün də aktual deyil. Yəni bugün o dinləyən var o duetləri bugün. Hal-hazırda yoxdur. Hal-hazırda aktual deyil. Amma Türkan Pərvizlə sənətə gəlsə də, yəni ulduzu parlasa da, Türkan, mənə görə bugün Türkan Pərvizi çox, Pərvizdən çox önə keçib. Mənə görə Türkan, əlbəttə burada... Daha çox tələbatlıdır düşünürsən. Əlbəttə burada xanım faktorluğu var. Çünki xanım daha gözə gəlimli olur, daha gündəmdə olmağı bacarır. Pərviz kişi xeylağıdır. Yəni düşünürsən ki, artıq toylar belə, artıq düşünürsən toyları sırf Türkan Vəlizadə olduğu üçün çağırırlar ki, sizin bir yerdə toy yoxsa? Artıq deyəndə, başa dönüm, Türkanın çalışdığı prodüser mənim dostumdur, Dilbərdir. Yəni Türkan bugün... Salamlayırıq Dilbəri də buradan. Salamlayırıq buradan Dilbəri. Yəni Türkan bugün 30 günün 30-unu da toydadırsa və pərvizsiz toydadırsa, bu artıq Türkanın uğurudur. Yəni Türkanı Pərvizə görə toya artıq dəvət etmirlər, sırf Türkan yox, olduğu üçün dəvət edirlər. Məsələn, mən sualımı düzgün başa düşmədim. Artıq mən onu demək istəyirəm ki, onsuz da bilirik, Türkan Vəlizadə hal-hazırda daha çox tələbatlı müğənnilərdəndir və hal-hazırda şov gündəmində alt üst edir. Bəli. Hər çıxışı, hər ifası sevilir, dinlənilir. Bundan başqa... Tamam, amma toy gələndə belə çıxır ki, artıq Pərviz çox artıq qazanır. Yəni Türkana görə qazanır artıq. Yəni Türkana görə onu çağırır. Yox, yox, bu düzgün fikir deyil. Düzgün onların deyil. İkisinin duetini istəyənlər sual ayrıdır. Sənə belədir yoxsa yox? İkisinin duetlərini istəyənlər ayrıdır. Pərviz meyxanaçıdır. Pərviz estrada ifaçısı deyil. Pərvizin adı Abbas Bağırovun, Kərim Abbasovun, Faiq Ağayevin siyasında heç vaxt hallanmır. Pərvizin bəlli bir dinləyicisi var və onu yəqin toylarda görmüsən də mağar toyları olur ki, meyxanaçılar dəyişir falan falan. Pərvizin öz publikası var. Amma Pərviz, sən fikir versən, Türkana qədər də çalışır ki, ayrı səmtdə uğur qazansın. Məsələn, Türkana qədər Damla ilə duetləri uğurlu idi. Amma Türkandan sonraki duetləri uğurlu olmadı. Türkandan sonraki duetləri mən sənə deyim niyə uyğun, niyə? Uğurlu olmayıb. De, burada Aysa, de. Əsas faktor Türkanın üzərinə düşür. O ifaçılardan heç biri Türkandan uğurlu deyildi. Yəni o ifaçılardan hansısa Türkandan uğurlu olsaydı, Türkanın üzərində bir kölgə sala bilərdi. Misal üçün, Aygün Kazımova ilə Namiq Qaraçıxurlu danışmadığı bir ərəfədə bu duetləri Namiq Qaraçıxurlu sevinc ilə ifa edirdi. Hətta Rusiya toylarına belə gedirdilərsə də, nə qədər ifa etsələr belə, sosial şəbəkədə paylaşsalar belə, sevinc hər dəfə onları paylaşsa belə, sevdirə bilmədilər. Yəni, tamaşaçı Aygün Kazımova Namiq Qaraçıxurluya olan sevgisini heç cür sevinc və Namiq Qaraçıxurluya ötürə bilmədi. Bu, indi bugünləri onların duetlərə başlamağı ümumiyyətlə o kitabı bir dəfəlik bağladı. Onu kitab da bir dəfəlik bağladı, açılmayacaq. Düzdür, sevinci mən ədsiz çox sevirəm, salamlayıram buradan. Yəni deyirəm, burada uğur Türkanın uğurudur. Amma mən bilən Türkan artıq gəlir. Deyirəm, Aysa, sən danışırsan, bayaqdan danışır, tamaşası baxır, deyir ki, da bəs istəyirin Türkanı. Türkanı çağırın, gəlsin. Özü gəlsin, biz onu istəyirik. Nə qədər hit mahnısı ilə gəlsin özdə. Fit manisinin gəlsin, ona görə də əziz tamaşaçılar ekranı biraz yaxın əyləşir. Və nə gözəl geyinib, mən hazırda Türkanı görürəm. Par par parıldayır. Gəlsin Türkan gecəmiz mahnısı ilə.
gözünden güzel olanım, yüreğimle birge vuranım, beni hayata bağlayanım, neylere ben sensiz, neylere ben sensiz. Bu gece bizim gecemiz olsun, olsun. Bu gece bu mahnı senin için okunsun. Bizim gecemiz olsun, olsun. Bu gece bu mahnı senin için okunsun. Tanrım yüreğime şahit olsun. Ölene dek seninle, men ebedi seninle. Nefesinle oyanım her gün ele sesinle, sene okusun bu sesi dinle, bu bizim eşk nağmemiz, bu bizim eşk nağmemiz. Bu gece bizim gecemiz olsun, olsun. Bu gece bu mahnı senin için okunsun. Tanrım yüreğime şahit olsun. Ölene dek seninle, men ebedi seninle. Bu gece bizim gecemiz olsun, olsun. Bu gece bu mahnı senin için okusun. Tanrım yüreğime şahit olsun. Ölene dek seninle, men ebedi seninle. Bu gece bizim gecemiz olsun, olsun. Bu gece bu mahnı senin. Türkan damarı bilir de, Türkan bilir ki tamaşaçısı ne istəyir, damarı Can, hardan basmaq lazımdır. Sabahın xeyirli uğurlu olsun. Sabahınız xeyir olsun. Dəyərli tamaşaçılarımızı salamlayıram. Günləri uğurlu və xeyirli olsun. Bu damar məsələsində də iki mahnı ifa eləmişəm. İlkin Həsəndən, biri yazıqsan ürəyim. Axı yazıq sana yüreğim. Bir o, biri də bu bizim gecəmiz. Əslində mən lirika ilə ömür boyu, belə deyim, həzin mahnı ilə heç zaman tamaşaçı tərəfindən sevilmədim. Fikirləşdim ki, illərlə mən elə gözəl lirikalar ifa eləmişəm ki və kliplərə çox böyük xərc qoymuşam. Niyə görə bu sevilmir? Çünki məni o qədər oynaq, pozitiv bir mahnılarla görmüşdülər ki, qəbullana bilmirdilər. Sonradan İlkin mənə söylədi ki, İlkin Həsəni ki, Türkan, qəşəng bir mahnı var. Mən fikirləşdim, dedim ki, bir qulaq asım. Qulaq asdım, xəyal şeyin, salamlayırıq. Bizim dəyərli dostumuzdur və bütün kliplərimizi demək olar ki, bəli, rejissorudur. Kliplərimizi ərsəyə gətirir. Xəyal mənə dedi ki, Türkan, mütləq şəkildə bunu əldə elə bu mahnını. Çünki bu sənin həm səs tembrin var, həm bu gedişata çox böyük kömək edəcək.
Mən oxudum yazıq sən ürəyimi, gördüm ki, o qədər gözəl alındı və mənə müsbət rəylər gəldi ki, sən çox gözəl ifa edirsən. Həm səsimin o çarlarları da üzə çıxdı. Ondan sonra da bizim gecəmizi mən özüm ilkinə dedim ki, mən belə bir mahnı istəyirəm. İndi şükür Allaha ki, bütün el şənilərində və yaxud da tədbirlərdə ilk olaraq bizə siyahı gələndə ki, məsəl üçün ki, hansı mahnıları Türkan xanım ifa eləyəcək. Orada, məsələn, Dilbər mənə deyir ki, bax, bu mahnını da istəyiblər səndən ki, bəy gəlin açılışa girdiyi zaman bizim gecəmiz. Bilmirəm, vallahi uğurlu alınıb, yəqin ki, şükür olsun. Çox uğurlu alınıb. Bu arada onu deyim ki, çox da gözəl görünürsən, möhtəşəm görünürsən hər zamanki kimi. Bir sualım olacaq, sualım olacaq Elyar. Amma Türkanın cavabını istəyirəm reklamdan sonra alım, çünki reklamlara keçməliyik. Mahında deyirsən ki, mən ölənədək səninəm, mən əbədi səninəm. Yəqin hər kəsə maraqlıdır ki, Türkan bunu bu qədər içdən oxuyur, bu qədər səmimi qəlbdən oxuyur, bu mesaj kimədir? Mən əminəm ki, Türkan bunu açıqlayacaq. Amma reklamlardan az sonra, hazırda qısa fasilə, daha sonra Türkanın cavabını işləyəcəyik. Reklamlar. Reklamlar bitdi və biz studiyamızda davam edirik. Sabahınız xeyir olsun. Xoş gördük hər birinizi. Elə indi qoşulanlar varsa bizə, görsünlər ki, bizim qonağımız gözəllər gözəli, sevimlimiz, dostumuz Türkan Vəlizadə bizimlədir sabahın erkənindən. Türkan, reklamdan öncə sənə sualımı verdim. İstəyirəm cavabını alım, səmimi olasan. Mahnıda deyirsən ki, mən ölərəm, əbədi səninəm, səni sevirəm və bu çox içdən ifa edirsən bu sözləri, hiss edir ki, belə içində yaşayaraq ifa etmisən. Yəni, kimə ünvanlayırsan bu sözləri? Mən oxuduğum mahnıların, yəni kiməsə ünvanlayıb oxumamışam. Bəli, bir iki mahnım olub ki, bir neçə il bundan qabaq o ünvanlı şəkildə idi və o da belə deyim ki, uşaqlı sevgisi olub da, boş vəngisi, hələ də deyirəm ki, o sevgi nədir, bilmirəm. Qatil var mənim repertuarımdan, çox sevilən mahnılarımdan biridir. Qatil ünvanlanmışdı. Amma belə oxuduğum mahnıların çoxunu ünvanlı oxumuram. Bu mahnı yoxdur. Yox, ünvanı yoxdur. Mən oxuyanda ümumiyyətcə işdən oxuyuram. Və bu mahnılar mənim tərzim olduğuna görə ki, orada səsimin qəşəng o göstərə bilirəm. Ona görə ürəklə oxuyuram. Bir məqam var. Valla yoxdur. İndi bu verişdən sonra olacaq, narahat olmayın. Bir məqam var. Çoxu kəstirmişəm. Bütün məyə hirsləndirir bu da. Yaraşır heç olmasa. Çox gözəl görünürsən. Çox sağ olun. Bu elə son klipdən danışmaq istəyirəm. Elyar bunu bilmir. Mən bunu haradan bilirəm. Türkan mən özü danışıb. İstəyirəm ki, tək mənə danışmasın. Klipdə rol alan tərəf müqabilinin haqqında danışasan. Tural. Tural haqqında, çünki tamaşaçılar da maradır. O Tural kimdir? Nə işlə məşğuldur? Onu necə tapmışsan? Əminəm ki... Bəlkə də o istəməz ki, mən onun həyat tərzindən danışım. Mən bu yaxınlarda bir-iki efirlərə baxmışam. Düzdür, bəlkə dostlarımız ola bilərlər, amma verilişin formatını tamam başqa dəyişdirirlər və müğənninin, sənətçinin şəxsi həyatına girməyə çalışırlar. Mənələ gəlir, o müğənnilərin öz problemləridir ki, o qədər icazə verməməlidir ki, ümumiyyətcə, aparıcı onun şəxsi həyatına toxunsun və o qədər müzakirə səbəb olsun. Ona görə istəmirəm ki, çox uşaq haqqında danışım. Tural çox yaxşı oğlandı. Mənə xəyal Turalı göstərəndə mən dedim ki, şəkildə tamam fərqlidir, bəlkə yaxşı olar və yaxud da canlı gördüm. Ay Allah, dedim ki, necə gözəl oğlandı da. Doğrudan dedim ki, necə gözəl oğlandı. Hələ xəyal da biri zarafata saldı məni. Bəzdə də başladın yenə sən. Mən ümumiyyətcə gözəl sima görəndə oğlan qız fərqi yoxdur. Ona həmən bildirirəm fikrim ki, sən çox gözəlsən. Dedim, necə gözəl oğlandı. Hələ biraz da özümü itirdim elədim. Sonra onu klipə çəkdik. Mən Turalın tarixçəsini bilmirdim və klip çəkilir falan. Görürəm ki, indi mən onu birinci gündə görmüşəm, indi görmüşəm, səmimi münasibət olmalıdır orada. Mən o səmimi münasibəti göstərə bilmirəm. Suyuna alınır. Sonra bir-iki kadrlardan sonra artıq öyrəşdim, bir-birimizə öyrəşdik. Zarafatlarla falan belə yola verdik, klipi çəkdik. Gördüm ki, mən bir-iki detallara fikir verdim, ümumiyyətcə, Turalın özündə. Mən fikirləşdim, mən əslində o model kimi, məsələn, bir neçə kliplərdə də Damla xanımında və digər kliplərdə də çıxış eləyibdir. Rolunu da çox gözəl oynayır. Elə bir ki, elə bu iş üçün yaranıbdır.
Amma mən bilmirdim ki, Tural'ın başqa bir işi var imiş. Əslində ben elə oğlanlar fikirləşdim ki, onlar zəhmətkeş deyillər falan filan. Düzdür, kliplərdə çox böyük əziyyətlər çəkilir, qışda, istidə. Uzun sözün qısası. Klip sonlandı, təşəkkürlər elədiyi hər kəsə və gördüm ki, mənim bacım Səbinəni tanıyırsan sən isə. Səbinə mənə yaxınlaşdı ki, mən elə pis oldum ki, deyirəm ki, nə olub? Deyir ki, bəs Tural o qədər zəhmətkeş oğlanıymış da. Deyirəm ki, necə yəni nə işində işdir? Mən o işin adını çəkmək istəmirəm, amma bu insan bəkirində baxacaq mənə. O səhərlər durur yuxudan, mən elə məlumat aldım. Axşama kimi onun başqa bir işi var, zəhmətkeş bir işdir. Avtoyumada işləyirdi, Silestrdə. Mən yox, mən maşın təmiri belə. Nəsə belə bir şeydir, üzr istəyirəm, bəlkə də heç səhv deyirəm, amma zəhmət keçdiyindən görə deyirəm. Səhər bu işdə işləyir. Əgər başqa bir çəkilişlər də olan zaman model kimi gedir, o çəkilişlər də çəkilir. Mən o zəhmət keç olduğunu gördüm. Çünki bir iki şey var ki, onu demək istəmirəm. Gördüm ki, bu çox zəhmət keç oğlandı. Və mən ona uğurlar arzuluyuram. Turala söz vermişəm ki, Tural, demişəm, səni o qədər bəyəndim, o qədər insan, o insaniyyətliyini. Subaydı. Bilmirəm valla, yox, mən əslində orada klipdə oynaya deyirəm ki, dedim, Tural, sən subaysan, mənə deyir ki, hə, deyirəm, nə cəhb, sevgilin sadın yoxdur, yox, modelinlə sevgilisi olacaq, yox, çəkildim, qıraqlıqlar. Dedim, deməli ki, lazım deyir, Türkan sakit deyən. Yəni, çox maraqlı da. Mən ona Turala demişəm ki, və burada da deyirəm ki, o klipimin bizim gecəmizin, bilirsiniz də, onu sonlandırmamış, onun ardı gələcək bir neçə kliplərlə və orada da Turalı görəcəksiniz senari ilə. Həm də fikirləşmirəm, xəyala deyirəm ki, xəyala artıq bir senari ilə çəkək klipləri. Çünki mənim o bizim gecəmizdən sonra və yazıqsan ürəyimdən klipindən sonra gördüm ki, hər kəs, demək olar ki, müğayənə dostlarımız xəyala yığdığı zaman deyir ki, Türkan xanımın klipi kimi olsun, senari ilə olsun, orada rənglənmə falan. Belə, hər kəsin işi olur. Türkan, əslində sualı əbəs yerə vermədim. Məsələn, həmin qardaş Çilingər də işləyir. Belə demişsən mənə, ona görə bunu deyirəm. Mənə belə deyim. Sən deyilə bilirsən. Sənin bir məşhur diyaloğun var Nazilə Səfərliyinə. Sual verirdi, çoban oğlan ərə gedərsən. Vay, vay, o. TikTok və Instagramı. Onda, neçə il bundan qabaq idi? Uşaq idim deyənə. Normal danışa bilmirdim, fikrimi izah edə bilmirdim. Bax, ayın qurbanım, tamaşaçlar da... İndi sual versələr ki, çoban oğlan ərə gedərsən, nə deyərsən? İndi deyəcəm, getmirəm, yenə söyləyəcəklər mənə. Bilirsən necə, son zamanlar insanların aqressiyasını görürəm mən. O nədən irəli gələ bilmirəm. Çox aqressiv olublar da, yəni komentariyalarda da görürəm. Ümumiyyətcə, belə, məsəl üçün, sən özün səhifələr işlərsən, sayt rəhbərsən belə. Orada da görürsən ki, yaxşı bir işdə eləyəndə, pis bir işdə, orada çox belə komentariyalarda çox pis bir şeylər yazırlar. Oxursan asıl bir biləsə üçün? Yox, vaxtım olanda, mən deməyim ki, oxumam, vaxtım olanda oxuram. Görürəm, uşa pisə doğru gedir, qurbanım, keçirəm o tərəfə. Çünki mən o əsəblərimi, o stresi ona yaşaya bilmərəm, vaxt tökə bilmərəm. Və o cür fikirləri yazan insanlar mənə elə gəlir ki, onların işi gücü yoxdur. Nə işdə işləmirlər, nə işləri yox, nə gücləri yox. Pul qazanmaq yolunu bilmirlər əslində. Ona görə də boş-bekar söz ataq, müğənnilərə yazaq. İçlərindəki o aqresiyanı tökürlər də. Amma iş, min şükür Allaha ki, Azərbaycanımızda iş çox boldur. Sadəcə olaraq işləmək lazımdır və çörək qazanmaq lazımdır. Biz özümüz çox əziyyətlə qazanırıq. İki gün bundan qabaq mənim dırnaqlarımı, belə deyim, gedmişəm dırnaqlara, öz gözəlliyi mərkəzinə. Orada Leyla xanım var. Mənə deyir ki, Türkan xanım, inansız bir neçə adamla sizin üstünüzdə mən mübahisə aparmışam. Deyirəm, niyə? Deyir, mənə gəlib, deyir, sizin zənginiz, deyir, gəldi, deyir, telefonu, deyir, açdım, deyir, Türkan Bəzadədir, çox istəyir onu falan. İqayət ki, əxtəvər adamlardır, alıblar əllərinə mikrofonu, özləri üçün oxuyub pullarını qazanırlar. Deyir, mən başa salmağa çalışdım ki, bunun qarı var, qışı var, rayonlara gedirik, baxın, deməli, İsa rayonda toyumuz olandı, min şükür Allaha, mən o qədər razıyam işimdən. Səhər tezdəndən çıxırıq. Gedirik, 6-ya çatırıq olur. 6-dan 12-yə toyu ifa edirik. Ümumiyyətcə, mən obş ansamblla demək olar ki, bütöv ansamblla toyu idarə edirəm. 6-dan 12-yə toyu idarə edirəm. 12-dən yenidən 4-5 saatlıq rayonlarda yolumuz olur.
mən o maşına yata-yata aç susuz qayıdıram geri. Yəni o qədər çətindir. Bunun çətini var. Yəni hər işin öz çətinliyi var. Bizim işimiz də çox çətindir. O günü bir toy var idi. Deməli bir nəfər yaxınlaşıb eyni adamdır. Gəlir. Bu mahnını istəyir. Dayandırıram. Oxuyuram. Cəmaət hamı əli qalır göydə. Yenidən gəlir. Bu mahnını istəyirəm. Həmin adamdır. Ayrı mahnı istəyir. Yenə oxudum 3 dəfə, 4 dəfə. Axırda dedim ki, ay qardaş mikrofondan qurban olum. Bax bu toy səndən ibarət deyil. Siz çoxsuz, biz təki. Hər dəfə mahnı olmur, insanlar qalır ayaq üstə. Biz borcumuz da oxumaq. Amma yəni bu qədər də yox da yəni. Onların tökdüyü üstümüzə o neqativ aqressiyalar və bir də görsən qışqırırlar. İçkili adam olur. İçkili insanlar olur. Bizim işimiz çox çətindir. Yəni demək istəyirəm ki, Türkan hər şeydən danışdın, suala cavab vermədin. Mən sənə sual verdim ki, indiki Türkanə sual versələr ki, Çoban oğlana ərə gedərsən ya yox, Türkan nə cavab verə? Cavab verməsən, xeyri yox. O suala cavab vermədi. Mən hə demişəm, söyüblər. Onda yox deyirəm, yenə söyün. Başqa nə edeyim? Başqa yolum yoxdur. Bilirsiniz nəyə gəldim? Ümumiyyətcə, mən bütün getdiyim konsertlərdə də və toylarda da, İsa, ən çox sevdiyim və o tamaşaçı ki, gəlir qarşıma, mən onlara, bir də görürsünüz ki, özüm gedirəm, onların ayağına şəkil çəkdirirəm, onlarla deyib gülürəm, oynayıram. Çünki biləm ki, o mənə arzuluyur da. Hər deyir, şey, təbəqə söhbəti var da. Məsəl üçün, belə deyim, mən demirəm, hər zaman fikirləşirdim ki, kasıb da və yaxud da ki, az pul qazanan insanla da ailə qurmaq olar. Amma sonradan fikirləşdim ki, bizim elə bir insanlar var ki, onlar fikirləşirlər ki, əmüğənirdir də, ailə quraram oyla, ailə onun tərəfə yıxılaram və bütün günü yanında toylara gedərəm, çəkilişə gedərəm. Eyni zamanda da qısqanaram onu, əsəbini körləyərəm, həm də pulunu yiyərəm. Elə bir söhbət yoxdur. Elə bir söhbət yoxdur, heç vaxt. Mən özümə uyğun bir müsahibə götürmüşlər məndən. Vallahi orada da bir biədəb, bir başlıq qoymuşdu səhifənin biri. Çox üzr istəyirəm, mən heç onu dilimə gətirmək istəmirəm. Əslində o elə deyildi o müsahibə. Mən orada demişdim ki, mənə uyğun həm xarakter baxımından, həm maddiyyat baxımından. Qurban olum, məndən az qazana bilər. Amma ki, bəlkə mən səhər sükün bir problemim oldu, bir səsimdə problem oldu falan, mənə kim baxacaq? Əgər o insan da gələcək mənim yanımda belə pis çıxmasın, gəzəcək, səhərənəcəksə mənim puluma, mütləq şəkildə o mənim həm xarakterim uyğun olmalıdır, maddi mənəvi mənə uyğun adam olmalıdır. Yəni, anlayıram da, sən o demək istəyirsən ki, əgər pulu evə qadın gətirirsə, hökumət evdə qadın etməlidir. Mən onu bacarmaram. Mən sevmirəm elə şeyi, hökumranlıq eləməyi. Bizim bugünə kimi məsəl ki... Gələcəkdə eləməyəsən? Yox, eləmərəm. Mən ona görə elə bir insan istəyirəm ki, o insan ən azından hörmət eləsin mənə. Hörmət eləsin. Yox, hörmət eləsin də mənə. Başa düşürsünüz necə? Yəni, ilk öncə hörmət çox önəmlidir. Əgər o insan mənə hörmət eləməsə, qışqır bağırla, sən bunu beləsən, bunu... Xayiş edirəm, mən onsuz da o qədər səsküyün içindəyəm. Amma sevdiyin adam səni qısqanmasa, o xoşuma gələr. Yox, o mənim xoşuma gəlməz, amma onun qədəri var da o qısqançlıq. Biri var ki, doğrudan da... Yəni, onun qədəri nə ilə ölçülür? Mən heç o şəraiti yaratmaram ki, axı, mən qısqansın. Yəni, qısqançlığa əslində şərait yaratırlardı. Yəni, adi bir... O, anidən baş verir. Anidən baş verir. Yəni, amma bir sual çox maraqlıysa, oldu da, indi bir Ağda Şahzadə gəldi, aşıq oldum Türkan. Elə gördü, Ağda geyinmişsən. Və, hə, yeri gəlmişsən, Ağda geyinmişsən. Və dedi ki, Türkan, bilirəm, əziyyət çəkmişsən bu illər ərzində. Çox işlər görmüşsən. Sənəti at. Yox, canım, gözüm. Onu heç vaxt eləmərəm mən. Çünki mənim ən çətin günlərimdə bu sənət mənə dəstək olub. Başa düşürsünüz nə demək istəyirəm? Sevsəm. Ən çətin günlərimdə. Sevsəm də belə yox. Mən sevgi ilə işi heç vaxt qarışdırmıram. Çox düzgün də vurulursan. Vaxtı ilə kifayət qədər məşhur müğənnilər olub ki, sevdiyinə görə, ailəsinə görə sənəti qurban veriblər. Və bugün üstündən 10 il, 15 il, 17 il sonra ailələri dağılıb, anlaşılmayıb. Yenidən gəliblər sənət, amma görürsən o deyil. Və ələ ala bilmirlər. Tamaşaçını geri qaytara bilmirlər. Sizə bir şey deyim. Ümumiyyətcə, tamaşaçılar yox, fanatlar var. Fanatların düzdür, eləsi var ki, sadiq olur müğənniyə. Amma eləsi də var, sadiq olmur. Yeni bir müğənni çıxan kimi, o fanat həmən onun tərəfə keçir. Bu qıcıqlandırı bəlkə olub səni belə qıcıqlandırsın. Yox, mənim qıcıqlandırmıyım. Öz pərəstişkarlarından olur kiməsə pərəstişkarlarsın? Mənim çox qəşəng fanlarım var. Türkan fan səhifələr var. Onlar qızlardır. Onlar hələ qrupda açıblar. Bir 60-a yaxındır bəlkə də.
Elə qəşəng orada söhbətlər eləyirlər və mən də arada qoşuluram onlara. Görüşürsən onlarla Türkan yoxsa? Yox, heç neçə ildə görüşməmişəm, amma bəlkə də səbəb nədir görüşməyə? Təşkil eləsəz görüşmək olar, maraqlı olar. Amma yanaşma mənə maraqlıdır. Maraqlı xatırladın nəyə görə mən bu sualı verdim. Elə müğənni var ki, deyir ki, müğənni dediyin fərəsizkar olsa belə əl çatmaz olmalıdır. Məsafəli olmalıdır. O əvvəlki devirlərə aid idi. Canım gözüm. İndiki devirdə müğənni əl çatandır. Bunu istəyir kim necə başa düşür düşsün. Bəlkə də bilirəm səhifələr də götürüb yazacaqlar, amma yazsınlar. İndiki devirdə müğənnilər əl çatandır. Çünki o devirlərdə bir televiziya var idi. Azərbaycan Dövlət Televiziyası. Bəli. Televiziyadan müğənni görə bilərdin və ya da dövlət konsertləri olurdu. Konsertdə görə bilərdin. Heç müğənniyə yaxınlaşmaq olmurdu. İndi sosial şəbəkələr o qədər inkişaf eləyib ki, müğənni ilə orada hətta yazışa bilirsən və ya da xoş bir söz yazırsan. Cavabı mənim kimi ürəyə gözəl olan müğənnilər var ki, həmin cavab yazırlar onlara. Belə demişdim, şov proqramlar var ki, məsəl üçün müğənnilər şov proqrama gedirlər. Düzdür, indi min şükür Allah'a, mənim elə vaxtım olmur şov proqramı gedəndə, amma özəl günlər olur ki, mən orada şov proqramda oluram, iştirak edirəm. Şov proqramlar olur, gedirsən ailəvi, qəşəng ailəvi də götürürsən, orada qəşəng yemək içmək, həm də müğənnini görürsən yaxına, şəkil də çəkdirsən. Ona görə indiki dövrdə müğənni əl çatmaz deyil. Yəni, boş söhbət. Kimliyindən asılı olmayaraq. Heç bir müğənni indiki dövrdə əl çatmaz deyil. Çünki toylara da münasib qiymətlərə gedirlər. Münasib qiymətlərə gedirəm. Şəxsən mən çox münasib qiymətə gedirəm. Ona görə də hər gün demək olar ki... Yəni, gizlədirsən toy qiymətini, yoxsa gizlətmirsən? Mən indi bilsən necədir, İsa. Elə insan var ki, məsəl üçün, yığır deyir. Məsələn, stabil qiymət qoyan müğənnilərimiz var ki, mən onları anlayıram. İllərlə əziyyət çəkiblər. Bu adam, bu, belə deyim, haqqıdır ki, ona stabil qiymət desin ki, mən bu qiymətə gedirəm köməkçiyə və yaxud da işçiyə, menecerə. Amma bizdə bilirsiniz necədir? Elə bir insan var ki, məsəl üçün, bir də görürsən, ana yığır mənə, məsələn, Dilbərlə danışır, deyir ki, oğlumun toyudur, məsələn, Dilbər deyir ki, bu qiymətdir, düzdür. O deyir ki, Türkan xanımdan xahiş eləyəndə biraz indirim eləsin falan. Əslində, mən o işlərə baxmıram, Dilbər bax. Dilbər də mənə deyir, o bilir ki, mənim o qədər yumuşaq ürəyim var ki, o deyək, deyirəm ki, Dilbər, heç nə olmaz, nəyi varsa o pulu da versinlər, gedək. Və yaxud da biraz indirim eləyək, problem deyil, yəni gedə bilərik. Yəni, mən fikirləşdiyim budur. İndi el şənliklərində də bütün müğənniləri yəni, çağırıb görə bilərik. İldən ilə qiymət artım olur Türkan? Əslində, hə, artım olur. Niyə? Çünki, imam, bizə necədir? Bizi əslində qınayırlar ki, bu nədir qiymətləri belə eləmişsiniz? Amma mən fikirləşirəm ki, əgər mən bugün klipə 5000 verirəmsə, 4000 verirəmsə və yaxud da mahnımı 4000-ə, 5000-ə alıramsə, bu eyni zamanda mahnı klip bir yerdə ərsiyə gəlir, 10.000-ə, 8.000-ə, 7.000-ə. Bəs mən elə 500 manat oxuyası deyiləm ki, 100 manat oxuyası deyiləm ki, oxuduğum baxlar olubdur. O günümə də min şükür olsun, bu günümə də min şükür olsun. Biz Türkandan çoxlu mahnılar alacağıq, mən onu deyim. Sadəcə mənə deyirlər ki, reklama çox az qalıb. Reklamdan sonra şən, əhval, ruhiyyəli, şux bir mahnı gələcək. Biz keçid alırıq reklama, reklamlardan dərhal sonra İmkan vermir, buradayım. Bu sualı verim mən. Yollar
Qəşəng. Bu ayna Türkan aynaya baxanda ayna Türkana nə deyir? Varmı ondan gözəli yoxsa? Yoxdur, yox. İnsan gərək özünü çox sevsin. Mən özümü çox sevirəm. Özümü çox fəda eləmişəm hər kəs üçün, ətrafımda, dostlarım üçün. Hər kəsdə, hər kəs üçün unutmuşdum bir ara özümü unutmuşdum. Ancaq fikirləşirdim ki, qoy ətrafım yaxşı olsun, ailəm, hər kəs. Amma sonra fikirləşdim ki, yəni yetərincə hər kəsin yanındayam, yanında olmuşam və artıq özümü düşünməliyim. Ona görə özümü çox istəyirəm. Özünə görə deyirlər, indi bir insan birini istəyir, beş istəyir, biri istəmir. Səncə Türkan Vəlizadə özündən razıdır? Heç vaxt. Özündən razılıq demək olmaz. İnsan özünə hörmət eləməlidir. Mən özümü hörmət eləyirəm və fikirləşirəm ki, qarşımdakı insan da mənə hörmət eləməlidir. Çünki mən o hörməti göstərirəm və o hörmətin qarşılığı olaraq hörmət görmək istəyirəm. Amma belə özündən razılıq xeyir. Deyilən qıraqdan deyirlər ki, ay Allah, buna özünə razıdır. Yox, elə görsənirəm, əslində qıraqdan. Baxı, görsənməyə görə cavab verir. O mimika söhbəti var. O elə görsənirəm, amma əslində özümdən razı insan deyiləm. Əslində elə insan deyiləm, deyiləm. Yox, deyiləm. Yəni, toylara gedərəm, hər kəsdən özüm üçün tədbirlərdə oluram. Və yaxud da yol gedirəm, görürüm, kimsə əl eləyir, saxlayıram, salam, necəsiniz, başımı çıxın. Yəni, belə insanım. Türkan, bir sual verəcəyəm. Bu yaxınlarda bir qonağımız oldu. Sənin adını çəkəndə deməyəcəm kimdir? Çünki sualımın... Eşinə veriliş gedib. Gerim YouTube-da baxın. Gezdə artıq. Sənin adını çəkəndə belə... Bir normal adam, normal sənətçilər adı çək, belə bir reaksiya verdi. Ayala, yazığın nəfəs çatmayıb. Səncə bu kimdir? Bax, sual verin. Səncə bu kimdir? Səncə bu kimdir, yəni? Valla, mən bütün sənətçilərimizlə və hər kəslə o qədər mehribanam və yaxşıyam ki, ona görə heç kimlə problemim yoxdur. Belə. Mən əslində inanmıram, Türkan ağlına gəlsin o şəxs. Mən inanmıram ona. Ağlıma gəlmir. Bəlkə xalq artistlərimizdən kimdirsə? Əməkdar artisti. Əməkdar artisti? Əməkdar artisti. Xanımdır? Qadındır. Xanımdır. Aa, nə yaxşı. Mən həmin xanıma... Hatta adın gələndə, İsa adınızı çəkəndə, Türkan Vəlizadə deyəndə, onu danışmaq da, yəni bildiyini eşitmək istəmədə adını. Niyə paxıllıq edirsən sən də? Mən sənə bir şey deyim. Bilmirəm indi kimdir də, ümumiyyətcə adını bilmirəm axı da. Adın de. Bəlkə belə tanısam belə. Deyim. Bu biraz da danışıq deyəcək. Adını deməmişdən öncə mən zəhmət olmasa. Mən demək istəyirəm ki, valla mən timboli əməkdar artist olan insanlar, xalq artistləri mənələ gəlir ki, özündən yaşca kiçik olan, sənətcə kiçik olan bütün müğəllərin hər birinə dəstək olmalıdır və onları çox gözəl qarşılamalıdırlar. Çünki biz sizdən sonra sənətə gəlmişik və bu sənəti davam edirik, davam etdiririk. Onun aidiyyəti yoxdur, mən nə mahnı ifa edirəm, mən sənət əsəri də oxuyuram, mən klasik mahnı da ifa edirəm, mən aidi mahnılar da ifa edirəm. Hər birimiz onsuz da toylara gedib pulumuzu toylardan çıxardan insanlarıq. Demək istədiyim odur ki, bir tək onun bir açıqlaması ola bilər ki, valla nə bilim, şəxsi belə heç bir problemim olmayıb da, mən elə şey paxıllıq bilirəm. Siz bizə dəstək olmalısınız. Bizdən böyük sənətkarlar, müğənnilər, siz bizə dəstək olmalısınız. Hələ bilmirsən söhbət kimlə gedir. Hətta Türkan, onu da nəzərinə çatdırım ki... Mən heç kimdən qorxmuram. Mənə kimsə belə eləyirsə, mən o insanın hörmətini saxlayıram. Türkan, əl çatmazlıq mövzusu var, az öncə müzakirə edirdi. O mövzunu belə həmin o xanım əməkdar artist ortalığa atdı. Dedi ki, olmaz. Müğənni dediyin əl çatmaz olmalıdır. İndi əl çatmaz müğənni yoxdur. Mənə göstərin. Mənə göstərin hansı müğənnidir. Çünki hər birimiz el şənliklərində ifa edirik. Necə əl çatmaz ola bilərik ki, el şənliklərində ifa edirik, toylarda ifa edirik, toyda 500 nəfər. Bir dənə Zeynəb Xanlarova deyə bilərik ki, Zeynəb Xanlarova əfsanəmizdir, canlı karifəyimiz. Mən indiyə kimi belə Zeynəb Xanlarovanı bir dəfə olsun görməmişəm canlı belə. O qədər böyük bir arzumdur onu görmək. Çünki bu insan doğrudan da əfsanədir. Və indi hal-hazırda olan müğənnilər hər birimiz el şənliyindəyik. Vallahi mən eşidirsiniz. Təsəvvür eləyin ki, o el şənliyində 300-500 nəfər adam olur. Necə əl çatmaz ola bilərsən ki? 300-500 nəfər adam səni gördü də dayı. Yaxınlaşır da, şəkil çəkdirir də, öpür də səni. Əl çatmaz müğənni konsert müğənnisidir, əzizim. Bəli. O da Zeynəb Xanlarovaya aiddir.
Mən həmin o xanım, xanımın adını seçmək istəyirəm və ad seçdikdən sonra həqiqətən maraqlıdır. Şöyle reaksiyası. Mən yenə deyirəm, adını çəkməmişdən də deyirəm ki, çox böyük hörmətim var. Bütün, ama tanımazdı, bilmirsiniz. Məndən böyük xanımlar, müğənnilərə, sənətçilərə, sənətkarlara çox böyük hörmətim var. Deyə bilmərəm ki, haqqı var deyir, çox nahaq, elə bir şey ola bilməz. Və mən heç icazə vermirəm ki, mənim adım çəkiləndə belə olunsun. Çünki mən o hörmətsizliyi eləmirəm ki, mənə hörmətsizliyi olunsun. Statusundan asılı olmayaraq bir-birimizə hörmət eləməliyik. Adım çəkiləndə gözünü belə eləyən, of deyə səs çıxaran. Peki, yaxşı, mən ona ne deyim? Buraya gedir mənim üçün. Əməkdar artist Şöylə Səfərəliyevaydı. Şöylə kimdir? Gülürlər orada qulağınıza. Qulaqçıqdan eşitdim ki, orada kimsə necə qaqqacaq. Qızım tanımıram, valla tanımıram. Şöyle kimdi, şəkildi görsəm tanıyaram. Əməkdar artist. Görürsünüz, mən sizi tanımıram, amma siz məni tanıyırsınız. Şöyle xanım, siz məni tanıyırsınız, mən sizi tanımıram. Ona göre mənə elə gəlir ki, qabaqcandan belə eləmək olmaz. Amma yenə də hörmətim var. Bəlkə də tanıyırsan, uşaqlıqdan görmüşük. Bəribax ansamblində, Qaya ansamblində ifa eləyən qısa saç qız var idi şöyle. Hə, o xanım. Biz bir dəfə tədbirə düşmüşük onunla İsa. Tədbirdə yox, deməli, hansısa bir əlamətlər gündür və qonşu kanallarımızın birində o tədbir keçirilir, çəkiliş gedir. Təbii ki, çəkiliş də canlı yayım deyil. Orada həmin xanım da oradaydı. Mən gəldim səhnə arxasına keçirsən, hər kəs oturur. Demək ki, girmişsən içəri, tez mahnı oxub çıxmışsan ki, mən toya tələsirəm. Hə, elə bir şey olubdu. Ondan sonra məndən zəhləsi gedib. Gəldim, içəri keçdim belənçinə arxadan. Gəldim, dedim ki, adını çəkmədi, danışdı. Dedim ki, salam elədim. Yəni, tanınmasam da salam verirəm. O, oturmuşdu. Sadəcə belə elədim. Belə elədim. Elə belə elədim ona. Valla dedim, belə salam Allah salamıdır da. Belə baxdım, belə elədim, belə elədim. Elə bunun üzünü, buyur. Elədim, hələ bir ağını dandı da bu elədim. Keçdim. Və mən çox xahiş elədim ki, mən tələsirəm də, gecikirəm. Oxuyum, gedim. Amma yenə də olmasa da belə, yəni, ola bilər. Gözləyəcəyim. Bəlkə də o xanım gözlədiyinə görə mənə elə bir şey, yəni, reaksiya verir. Amma valla dediyim odur ki, əslində biz xalq içində olan müğənniləri və mənə elə gəlir ki, bizi hər kəs çox sevir. Şöylə xanım, məncə sizi də çox sevirlər. Ona görə biz sənətçi və üz-üzə gələndə ən azından salam olmaq lazımdır. Və elə reaksiya sizə yaraşmır. Çünki mən sizdən bəlkə kiçiyəm, bəlkə deyəndə çox kiçiyəm mən sizdən yaşca. Sizin yaşınız çox olar. Çox yaşda olar əslində, hə? Məncə, indi hal-hazırda biz mahnı alsaq tam yerdə. Əminəm ki, bu dəqiqə bizi istəyən tamahçılar deyir ki, bəsdir Türkanı bizi çağırmışsan, Türkan bayramı et bizim üçün. Biz Türkanı eşitmək istəyirik. Oxuyaq da. Şən bir mahnı gəlsin, əhval ruhiyyə yüksəlsin, pozitivə köklənək. Mən elə gəl baldı səslənəcək. Cabbar müəllim Musayev, burdan salamlayıram bizim dəyərli sənətkarımız Könül xanım Kərimovanı salamlayıram. Cabbar müəllimin bəstəsidir, Elçin Məhərəmov sözləridir və İlkin Həsən aranjman. Biz bir komandayıq əslində, İsa. Biz bir komandayıq. Xəyal Hüseyin klipi çəkibdir. İfa eləyək. Gəlsin, baldır. Sənin o bal dilindən, o qara gözlərindən, o dəli sözlərindən dünyada yoxdur. Sevirəm dərindən, gəl tut əllərindən, bizim bu sevgidən.
Bir daha sabahınız xeyir olsun. Türkan Vəlizadənin Paşa Paşa mantısından sonra əminəm ki, bizi izləyən tamaşaçıların əhvalı birə yüz yüksəldi. Bütün yatmışlar oyandı. Bütün, çünki bizim studiyada da həl hazırda çox möhtəşəm bir aura yaşanır. Əminəm ki, üçümüz də Türkan qarışıq. Bu enerjini sizə ötürə bilirik. Türkan, təşəkkür edirik bu ifaya görə, bu müsbət, pozitiv enerjiyə görə. Amma Türkan, bir mövzunu danışmaq istəyirəm. Bu yaxınlarda bölgələrimizdən birindəydin, daha doğrusu elə Göyçayımızdaydın, Göyçaydaydın. Oradan görüntülər yayıldı sosial şəbəkədə. Çox müzakirələrə səbəb oldu, yazanlar yazdı, pozanlar pozdu, paylaşanlar paylaşıldı. Bəziləri heç bir mənalı bunu anlamadı, qəbul etmədi. Elə onlara da cavabı buradan. Deyirəm, elə buradan cavab verəsən. Deməli, Zəfər günü ilə əlaqəli idi və eyni zamanda bir ticarət mərkəzinin açılışı idi və orada iştirak elədi. Demək olar ki, bir 700 nəfərdən bəlkə də çox adam var idi, maşallah olsun. Sənət dostlarımız da orada idi, Aysun xanım, Nəfəs xanım və mən və Pərviz Bülbülə. Sonunda biz çıxış elədik. Ən sonda biz çıxış elədik və inanırsınız ki, İsa, mən inandıra bilmərəm də, yəni, o insanların sevgisi, o insanların... Mən o qədər belə istəyirdim ki, hamı ilə bir-bir görüşəm, hamı ilə bir-bir şəkil çəkdirəm. Amma bilirsiniz necədir, biz təkik də, onlar çox olduqlarına görə istər-istəməz, məsəl üçün, o sevgilərindən düşürüb, məsələn, yanlarına çəkirlər və yaxud da inanın ki, səhniyə o qədər atlanmışdılar ki, mən hər səhniyə atlanan adam görəndə o qədər qorxurdum, yəni. Onlar da sevgidən irəli gəlib onu eləyiblər. Və mən paylaşdım, bir paylaşım vardı və orada kommentariyaları bağlamışam. Çox təşəkkür edirəm dəyərli tamaşaçılarımıza. Mən düşmüşdüm orada əslində sevənlərimizin yanına. Sadəcə olaraq orada, bilirsiniz necədir, mühafizəçilər var, bizim dəyərli polislərimiz var. Çox böyük hörmət edirik, salamlayırıq. Və o insanların, inanırsınız, bu insanların işidir də, bu insanların peşəsidir ki, onlar bizi insanlardan qorumur.
Əsayişim. Orada komentarlarda yazılmışdı ki, məsəl üçün, bu ne deməkdir, sizi kim kimi kimdən qoruyur falan, o onların işidir, əzizlərim. Bilirsiniz necədir? Baxın, 700-800 nəfərin arasında, bax, mənim özüm belə, məsələn, keçsəm, mən orada ki, əzilərəm, mən orada yıxılaram, o məqamlarımız sevgidən oldu. Sevgidən, o qayğıdan, mən sizi çox sevirəm, Allah sizləri var eləsin. Amma bunu səhv, məsəl üçün, mənimlə gəri anlamaq olmaz, hər kəsin, məsələn, öz işi var. Onlar da fikirləşirdilər ki, nə bizim dəyərli tamaşaçılarımız, ora yığılan insanlar, nə məsələn bizim özümüz incinməyək. Çünki onların içində də əzilmələr var idi. Birinin ayağı əzilmişdi, birinin qolu əzilmişdi. Çünki itəliyirlər axı bir-birini. Ona görə mənə gəlir ki, bu düzdür, sevgidəndir. Bacardığımız qədər Pərvizlə də yaxın olduq insanlara. Biz sizləri çox sevirik. Nə yaxşı ki varlar, vallahi İsa. Mən o sevgini görəndən sonra bu boş-boş danışanlar var, ağız əyənlər var, göz çevirənlər var. Mən onlara fikir vermirəm. Mənə əsas bir siz nədir? Deyir, o tamaşaçı sevgisidir, o istəkdir, o qayğıdır. Bacardığımız qədər şəkil çəkdirdik və çox gözəl də keçdi. İnşallah ki, yenə göyçayımızda olacaq. Əslində burada üzülməli bir şey yoxdur isə. Bu da ən əsası, həmin yazılan neqativ fikirlərə Türkiyənin cavabı oldu. Aha. Çünki mən əslində Türkiyəni çox gözəl anlayıram. Orada həmin hadisə ilə qarşılaşan tək Türkan olmayıb, digər sənətçilər də rastlaşır və mütəmadi olaraq bölgələrdə konsert verən sənətçilərin başına gəlir və doğrudan da polislərimizi salamlayırıq, nə yaxşı olar var vallahi, ölkəmizdə, əsayişi qoruyurlar, təhlükəsizliyimizi təmin edirlər. Yəni, insanların o, onların işidir, o onların peşəsidir. İzdihamın olması da normaldır. Dünyanın bir çox ölkəsində xarici ulduzların da konsertləri olur, orada da izdihamlar olur və həmin ulduzlar elə bir şəraitdə avtomobilə yerləşdirilir ki, yox, bilirsən, bu onların təhlükəsizliyi baxın. Amma bizim insanlarda bəzilərində düşüncə, yanaşma tərzləri düzgün deyil. Türkan düzgün vurğulayır ki, əl çatmaz müğənni yoxdur. Bu, Bakı üçün belədir. Bölgədə, məsələn, yaşayan insanlar hər gün Bakıda olmurlar və onların belə bir şansı yox. Çünki işi, gücü oradadır. Onlar orada işləyirlər, çalışırlar, oxuyurlar. Yəni, hər gün Bakıda olmaq kimi bir şansları yoxdur. Və müğənnini hər gün görmək kimi şansları da yoxdur. Anlayıram, eyim mi? Onları anlayıram. Bugünləri, məsələn, çox normaldir. Bizim getdiyimiz gündəlik restoranlar var ki, gündə 5-6 müğənni gəlir orada çıxış eləyir, yarım saatlik səhnə alır. Elə o restoranda, hər zalında 2-3 müğənni gəlir, od qiymətli olan müğənniləri də görməyi belə. Əslində, çox rahatlıqdır. Bölgədə yaşayan insanlarımız isə hamısını öpürük, bağrımıza basırıq. Onlar əlbəttə bu müğənniləri ancaq televiziyadan görürlər və birdən görəndə tutaq ki, Türkan Vəlizadəni sevdiyi mahnıları oxuyan Türkan Vəlizadə yanındadır. İstərsə məhz can atır onun yanına, görsün, qucaqlasın, xoş sözlüsün, şəkil çəkdirsin və bu da kütlədə belə bir psixologiya var ki, insanlarda, yəni birinə şərait yaradanda artıq necə oldu, ona şərait yaradıldı, mənə yox. Əslində, biz mikrofonla da dedik ki, qoyun şərait yaradılsın, biz şəkil çəkdirək, məsəl üçün insanlara yaxın olaq. Amma ki, bilirsən necədir, İsa, əzmək söhbəti var. Yox, mən onu baxdım, əslində onu kim təşkil eləmişdirsə, problem oradaydı ki. Yəni, onsuz o insanlar müğənni ilə bir müəyyən bir ara məsafədə olanda heç kim qaçıb müğənninin üstünə, müğənninin qolunu, əlini, başını qopartmır. Yəni, sadəcə... Mən ona görə düşdüm səhnədən. Mən gördüm ki, biraz bizdən aralıdırlar, uzaqdırlar. Mən fikirləşdim, gördüm, orada qızlar var, balaca-balaca və xanımlarımız var. Mən inanırsa, o xanımlara görə düşdüm ora ki, dedim, qoy onları görüm, yaşlı insanlar var idi ona görə. Amma, məsələn, birinə şəkil çəkdirirsən, görsən ki, səni arxadan dartırlar da, ya yıxılırsan, çünki hamısı istəyir, birinə reaksiya verəndə hər kəs istəyir ki, ona yaxınlıq edəsən. Arxadan ki, qızım saçımdan dartma, xayiş edirəm. Yəni, elə bir şeylər baş verir. Bizim mühafizəçilərimiz və polislərimiz də ona görə əslində can atırlar ki, nə mənə zərər, bizə zərər gəlməsin müğənnilər, nə sizə zərər gəlməsin. Əzilənlər də çox olub, məsəl üçün, bu qədər konsertlərimizdə əzilənlər çox olub, uşaqlar var, ayaq altındadırlar, qalırlar. Ona görə mənə də gəlir ki, bir-birimizi anlayaq, biz sizi çox sevirik. Mən o sevgini görəndən sonra ruhlandım və yeni-yeni ifalarımla, konsertlərlə qarşınızda olacam və belə bir fikrim var ki, Pərvizə də o fikri irəli sürmüşəm. İndi baxaq görək, Pərviz müəllim bu fikirlə razılaşacaq və biz bunu eləyə biləcəyik bir yerdə. Mən Pərvizə söyləmişəm ki, gəl bölgələrimizdə konsertləri eləyək. Çünki onlar bizi çox sevirlər. Mən görürəm də bölgələrimizdə. Deyirəm ki, onlar bizi çox sevirlər. Belə bir konsertlər eləyək. İnşallah ki, olacaq. Pərviz eləməsə də belə mən söz verirəm ki, mən o konsertləri eləyəcəm və bacardığım qədər
yani komanda düzdü, komanda gelir de, o kadar komanda gelir konsert edersen. Ama bacardığım kadar pulsuz eləyəcəm o konsertleri. Aslında çok güzel mövzuya toxundun. Hiç pulsuz yok, ben emin edim ki seni pullu olsa da böyle bölgelerimizde. Yani herkes işləyir, işi gücü. Yani o bilet alacak gücdə insanlar var. Yani biletle eləsən belə konsert olacak. Niyə görə? Çünkü de həqiqətən müğənnilərimiz əsasən Bakıya köklənir. Hə, Bakı. Yani Bakı, Kongres Mərkəz, Heydər Əliyev Saray. Yani bölgelerde çok nadir hallarda. Olurduysa, bir neçə ömrümüzə olurdu. Ən çox verildiyi Gəncədə olurdu. Mən özüm Gəncəliyəm. Gəncədə konsert vermişsən mi? Mən Gəncədə konsert verməmişəm və fikirləşirəm konsert verməyəm. Gəncəli müğənni və bu günlər Ulduz Həyatı yaşasa da Gəncədə konsert verməyib. Əslində sən bunu çoxdan etməliydin Türkan. Mən fikirləşirəm ki, bəli, Gəncədə konserti eləyim və bilirsən, İslam, mən o konsertlərdən istəmirəm də eləyim. Gəldim, fonoqramı qoyum, düzdür, öz mahnılarım ola bilər, mən bir neçə mahnı fonoqram oxuya bilərəm də insanların sevdiyim ola. Amma mən istəyirəm ki, elə bir konsert olsun ki, məsəl üçün, Gəncə Filarmoniyasında mən konsert eləyə bilərəm. İstəyirəm ki, oranın orkestrasından mən oxuyum və mən bunu bacarıram. Mən istəyirəm orada milli rəqslərimiz, məsələn, çıxış olunsun. Mən istəyirəm orada çox istedadlı insanlar, məsələn, gənclərimiz var ki, musiqidə təhsil alırlar. Onlar da müəyyən bir yerdə, məsələn, çıxış eləsinlər. Mən elə bir konsert istəyirəm. Mən istəmirəm o fonoqramı qoyub, fonoqramla konsert verib, sonra deyirlər ki, konsert verdik. O fonoqramla konsert olmur. Bəli, canlı konsert eləmək lazımdır. Tər tökməlisən. Mahnı istəyir Türkan. Mahnı ifa etmək istəyir. Elə bizim tamaşaçılar da hazırda bizə baxanlar Türkanın ifasında gözəl bir mahnı dinləmək istəyir. Gəlsin, axı yazıqsan, ay ürəyin. İlkinəsən. İlkinəsən, bugün adını çox çək. Yaradıcılıq gecəndir. Gözləyəcəksən. İşim param param, qan ağlayır yaram. Gecə gündüz hər an məndən nigaranam. Hələ anlamıram necə olur ki sağam. Oh,
sən mənə həm də malaq, mən sənə sən mənə Qəm öldürüb həm səni həm məni Qəm xər olaq, mən sənə sən mənə Gülüm dünyalar tək istərəm səni Dünyanı versələr vermərəm səni Dünyanı versələr vermərəm səni Gəl gözəlim bir şey deyim ki, həqiqətən səhər verilişi bax bu cür pozitiv, xoş avral olmalıdır. Heç bir həmkarım, heç bir kanalda çalışan aparıcılar məndən inciməsin. Səhər tezdən qonağı çağırmaq, orada ağlatmaq, nə bilim kimətə zəng elətdirmək, ara vurmaq, qalmaqal salmaq səhər verilişində həqiqətən yuxudan duran adam səhər gümrah durmaq istəyir və pozitiv enerji köklənmək istəyir. Yəqin razısan Türkan. Yəni görmüsən də çağırırlar müğənniləri. Ona görə də getdiyim proqramlarda, əslində verilişlərdə Əvvəlcədən deyirəm, Dilbərə də deyirəm ki, Dilbər, mütləq dinən ki, xahiş elə. Çünki bütün kanallara mən çox böyük hörmətim var. Mən dostlarımdır çoxu, rəhbərlər çoxu dostlarımdır. Mən çox istəyirəm onları. Elə bu arada Kanal S-in yaradıcısı, qurucusu Rəşad müəllim, sizi bağırma basıram. Salamlayıram Rəşad müəllimi buradan. Sizi. Xeyirli olsun. Mən inanıram və inanırdım. Ki, Rəşad müəllim hər zaman deyirdi ki, Kanal S çox irəli gedəcək, yaxşı İnşallah. Olacaq. Mən deyirdim, əlbəttə. İnşallah. Və biz bugün buradayıqsa, bu o deməkdir ki, sizin əziyyətinizə görədir Rəşad müəllim. Salamlayırıq sabahınız xeyir olsun. Salamlayırıq Rəşad müəllimə. Yəni, mən əvvəlcədən deyirəm ki, çox xahiş edirəm. Mən səhər proqramı onsuz da zorla yuxudan durub gəlirəm. Ayla bilmirəm yuxudan, yorğun gəlirəm, yatıram. Deyirəm ki, baxın, səhər getdiyim zaman orada məni ağladacaq, xətrimə dəyəcək, nəsə, düzdür, ixtiyar yoxdur ki, o şey eləsinlər və bilirəm ki, hörmət eləyirlər mənə ona görə. Deyirəm ki, elə bir şeylər olmasın. Çünki mən o qədər enerjili, o qədər belə pozitiv insanam da. O yəni, gördüyünlər kimi, hal-hazırda xəbərim vardı gördüyünlər kimi. İstəmirəm ki, nəsə, problem yaşayım, o problem. Onsuz da mən səhnənin arxasında, bilirsiniz, bilmirlər də müğənnilərin, sənətçilərin ümumiyyətcə həyatını, aparıcılardan da tutmuş. Ki, hər birimizin həyatımız səhnə arxasında o qədər stresdir, o qədər əsəbdir, o qədər nervidir. Sən bacımın uşaqlarla oynayırsan, mən bacımın uşağını görürəm o şeylərlə, sən də öz uşaqlarla və onlarla stresimi atıram mən. O qədər belə problemli, doğrudan da səhnə arxasında həyatımız var ki, onu da özümüz həll edirik. Sözünə qüvvət, elə bir dənə şey danışım. Kənan MM qonağımız olan gün Cavanşir Məmmədovla, yəni 2 saat boyunca mən diş ağrısında təsəvvür et, veriş aparmışam və dişim ağrıyır, likgildiyir geri, istəyirəm dalaşım qonağına. özünü saxlaya bilmədim, özünü saxlaya bilmədim axırda. Cavanşir Məmmədovla. Dişimin ağrısı. Amma onu da deyim ki, verişin sonunda dişinin ağrısı getdi sanırım. Yox, getmədi, həkimə getdim. Həkimə getdim. Mən fikirləşirdim, bəlkə hirsini töküb soyub. Mənə bir sənə maraqlıysa, bax, Türkanın 3 dilək haqqı olsaydı. O üçün... Qızıl balıqdan. Yəni, onu soruşsan. Yox, yox, bir deyən də, istədə. Mən bir balığı salmayayım orta. Sən niyə balığı atırsan ortalığa? 3 dilək haqqın olsaydı, nə istəyərdin? Mən istəsəm də belə, sonu ölümdür bunun. Yəni biz ölümsüzlük da, istəyə bilərsiniz. Ölümsüzlük, əgər olsaydı ölümsüzlük istəyərdim. Can sağlığı istəyərdim ən əsası. Bir can sağlığı? Can sağlığı. Ailəmin yəni, yaxşı olmaq üçün istəyərdim ki, hər şey onlar üçün yaxşı olsun. Yox, özün yəni. Üçün.
özüm üçün. Görsün yenə ailəyim. Bir can sağlığı. Bir can sağlığım. Bir də istəyirəm ki, qəşəng üzr istəyirəm. Məni çox sevən bir insan olsun, toyum olsun, ay Allah. Bugün nişanı hazırlaşıram, bugün xınayı hazırlaşıram, bugün toyu hazırlaşıram. Uşaqlar çatdıra bilmirəm, qonaqlar siz qarşılamaz. Mən elə bir toy eləmək istəyirəm ki, inşallah da Allah qismət eləsə, olar olmaz da qismət Allahdan. Olacaq inşallah. İstəyirəm ki, o çox belə dəbdəbəli, gözəl olsun. Mən... Yəni, rahatçılıq, rahat toy istəyirəm. Bilirsiniz necə? Hamı gəldi, rəsmi, belə, belə. Yox, uşaqlar, xahiş edirəm. Ola bilsin ki, mən onu böyük eləmədim. Ola bilsin mən onu 40 nəfərlə elədim, 60 nəfərlə elədim. İnanmıram. 100 nəfərlə orada bir 500 minimum olacaq. 500 minimum olacaq. İkincini bildik. Ağadlı Şahzadə. Üçüncü nədir? Üçüncü mən doğrudan da o əməkdar artist və xalq artistlərinə layiq olan sənətçilər və sənətkarlar var ki, mən onlara hər zaman baxıram, deyirəm ki, maşallah da. Çox sevirəm. Düz də layiq olmayanları da var. Olsun. Amma mən o adı demirəm ki, o adı qazanım. Mən istəyirəm ki, Allah Taala mənə o qədər ruzu versin ki, o qədər ruzu bərəkət versin ki, mən onu dostlarıma, mən onu ətrafımda olan hər kəsə evlər alım onlara, maşınlar alım, onları gəzdirim. Bax, o da mənim üzrə zəhmətimlə olsun. Gəlib hansısa üzr istəyirəm, kimsə hansısa bir kişi mənə deməsin ki, alıb pulu verirəm sənə, get nə isə elə, heç vaxt. Mən bugünə kimi o pulu qəbul etməmişəm, mən onu heç icazə verməmişəm. Öz zəhmətim o qədər çox, o qədər yüksəklərdə olmaq istəyirəm. Yəni, Allah razı olsun. Amin inşallah. Amin. Bax, Türkan, nəyi demək istəyirəm? Bax, səmimisən, dost canlısan, saflığın da var. Çox sadədir. Saflığından çox istifadə edirlər sənin. Bəs Türkanı nə özündən çıxardır? Yəni, nə əsəbləşdirir ki, Türkan özündən çıxır? Və çıxdığında nə kimi zərərlər getirə bilər qarşısında? Əvvəl uşaqlar, mən o qədər hisslənirdim, əsəbləşirdim. İsa, yadıf, özüm bilirsən də, bir ilə yaxın özümü ələ ala bilmirdim. Allahım, yəni, haqsızlıq götürə bilmirdim. Nəsə bir çox əsəb keçirdirdim. Sonra artıq özüm-özümə fikirləşdim ki, başımda ağrılar oldu, enerjim tükəndi və o enerji tükənməyi bilirsən də nəyə gətirib çıxardır? Depresiyanın ən pikini yaşayırsan. Mən o piki yaşayırdım. Özüm-özümü güzgüdə dedim ki, olmaz belə bir şey eləmək. Sənə kim nə deyir, qoy desin. Sənə haqqında kimlə danışır-danışsın. Kimlə paylaşır, qoy paylaşsın. Qoğum əqrabadan kimlə deyir, qoy desin. Evdəkilər, zaten evdəkilərin onsuz da sözündən oturub dururam. Onları da haradasa fikirləşirəm ki, onları da, məsələn, ola bilər əsəbi olarlar, mənə nəsə deyələr, onu da keçirəm. Fikir vermirəm, görürəm əsəbləşmişəm, çıxıram, gedirəm rayonlarımızın birinə. Elə orada öz istirahatımı edirəm. Və yaxud da, bilirsiniz də, mənim yaxın rəfiqələrimdən Şəbnəm Qəhrəmanovadır, Zeynəb Həsənidir. Demək olar ki, çox vaxt Şəbnəm Qəhrəmanova ilə birlikdə oluruq. Görür ki, hirslənmişəm, pisəm. Deyirəm ki, mən sizdə qalaram. Bir yerdə qalırıq, deyirik, gülürük. Və yaxud da gedirik Ağşəhər bulvara. Orada qəşən görüş eləyirik. Beləliklə beynimi açıram. Yoxsa yaxşamaq olar, olmaz. Bax, elə Şəbnəmdən söz düşmüşəm. Gülürəm, həm də artıq o şeylərə. Türkan, bax, Şəbnəmlə duetlərin var, kliplər olur, kliplər çəkdirirsiniz. Burada ən çox pulu kim xərcləyir? Biz hər ikimizdə. Yarı-yarıya bölürsün, əllərinə. Yarı-yarıya da böldüyümüz olub. Elə olub ki, Şəbnəm, məsələn, xanımın özü, ki, mən özüm eləyirəm aranjman və yaxud da ki, mahnı. Elə olur ki, mən də eləyirəm, belə. Bizim aramızda pul söhbəti yoxdur Şəbnəmlə. Əslində, Türkanın Şəbnəmə dəstək olur, mən deyil. Yəni, Şəbnəmi mən dünyalar qədər sevirəm və... Amma gözəl ürəyi var. Şəbnəmlə dostluğum Türkanın əvvəl başlayıb. Amma bugün sənətdə Şəbnəmə dəstək Türkanlandır. Yəni, mən ona görə bu dostluğun sadiqliyinə inanıram. Çünki hər kəs qadın-qadına bilirsən də dəstək olmağı çox nadir hallarda olur. Və bu cür əsasən də eyni sənətlər lap çətindir. Mən bilmirəm, yadıma gəlmir. Dünən idim, yoxsa sıray günü idim. Şəbnəmlə oturmuşduq şəhərdə və ona dedim ki, Şəbnəm, dedim, biz dedim, efirdə çıxırsan deyirsən dəstək, mən o sözü ümumiyyətcə sevmirəm. Dedim, mən dəstək deyiləm sənə, mən sadəcə olaraq səni və sən məni, o qədər biz bir-birimizi
bacı kimi çok istəyirik ki. Bizim hər bir sirrimiz, dərdimiz birlikdədir. Ona görə o dəstək falan sayılmır. Mənim pulum, sənin pulun, sənin pulun, mənim pulum. Yəni biz elə həyat yaşayırıq hal-hazırda. Və mən inanıram ki, inşallah ki, bu vaxtdan sonra da heç biz, yəni elə Zeynəb də, biz heç vaxt dalaşmarıq, bir-birimizdən pis olmalıq. Əgər bir-birimizin xətrinə dəyiriksə, onu başa salarıq və yaxud da biraz uzaqlaşarıq bir-birimizdən yenidən, yəni bir ola bilərik. Anladım, bir sualım olacaq Pərviz Bülbülü haqqında. Siz Pərviz Bülbülə ilə duetləriniz super hit adlandırmaq olar da. Bunu ölkədə super hitlər siyasındadır, duetlər baxımından. Amma bu duetlər çox köhnədir. Yəni siz bugün dəvət alınanda ancaq köhnə duetlər ifa edirsiniz. Pərviz amma səndən sonra... Yolla, müraciət elə də buradan Pərvizdən. Pərviz bundan səndən sonra bir neçə müğənni ilə duet ifa eləsə də yeni duetlər. Yəni sənə elə bir ki, duet oxumaq istəmirmi, belə çıxır? Yoxsa elə köhnə duetlərdə qalıb? Bu nədən, səbəbi nədir bunun? Valla, İsa, bilirsiniz də, yəni mən Pərvizin xətirini nə qədər çox istəyirəm. Yenə də təşəkkür edirəm Pərvizə. Mən onun açıqlamasını tapa bilmirəm. Bilirsiniz, məclislərdə də oluruq, toylarda da oluruq. Mən deyirəm ki, Pərviz... Sual vermişsən Pərvizə? Bəli, deyirəm ki, Pərviz, onlar yeni duet yazasan və bizi ifa eləyək. Mən deyirəm ona. Nə deyir? Əslində nə Pərvizin mənlə, nə mənim Pərvizdən artıq asılacağımız yoxdur. Vaxtı ilə kömək olub, təşəkkür edirəm, Allah var eləsin. Artıq hər kəsin özünün, məsələn, cığırı var. Mən ona sual verirəm ki, deyirəm Pərvizdə, bu köhnə mahnıları mən artıq ifa eləyə bilmirəm. Deyirəm, bir təzə yeni mahnı yazmaq lazımdır, bir yeni duet eləmək lazımdır. Qurban sənə, onsuz da... Sən gedirsən, yeni duet yazırsan, başqa müğənnilərlə ifa eləyirsən. Amma o qədər tutmur. Tutmağından əlavə, sən başqa müğənnilə yeni duet ifa eləyirsən. Amma insanlar bizi el şənliyinə sənlə bir yerdə mənə çağırırlar. Bəs biz gedək nə oxuyaq? Eyni mahnılar nə qədər oxuyum? Və cavab vermir. Və mən bunu bilirəm ki, tamaşaçı da onu deyir. Mən də bir tamaşaçıyam. Və mənə də maraqlıdır. Ola bilər ki, ortada kimsə... Ortada heç kim yoxdur. Ortada kim ola bilər? Pərviz o qədər ağıllı, o qədər düşüncəli bir insandır ki, Pərviz heç kimin sözünü eşitməz. Öz bildiyini eləyir, çünki o doğrudan da ağıllı insandır. Sadəcə olaraq, hələ də mən onun açıqlamasını tapa bilmirəm. Yəni, suallara cavab vermir. Yox. Bilirsən necədir, İsa, vaxt söhbəti də deyil. Mənə bugün Pərviz yıxsa... İstəmirdi söhbətdə deyil, bilmirəm mən açıqlamasını. Yox, reaksiyasın olur da, Türkən, sən deyəndə... Mən deyirəm ki, yeni duet ifa eləmək lazımdır bunu. Nə deyil onda? Nə bilim... İstəksizdir. Və belə bir şeylər baş verir. Hələ də tapa bilmirəm o cavabını. Amma mən çatdırmaq istəyirəm, demək istəyirəm ki, ifa eləməsə də belə o yeni duetləri, tamaşaçı bizi bir yerdə istəyir. Bəli. Əziz Pərviz Bülbülə. Yeni duet yazmaq lazımdır artıq. Ona görə mən sənə burada müraciət edirəm. Mənim vaxtım söhbəti deyil. Mən bir saat də olsa, iki saat də olsa vaxt taparam. Gəl müraciət belə eləyək də. Xəbərim var, ay Pərviz. Yeni duet lazımdır. Yeni duet lazımdır. Gəl nə olar? İsa mənim çox yaxın dostumdur. Elmar da çox istəyirəm də. Mən istəyirəm burada açıqlama eləyəm. Mənim yeni duet ortağım var. Hətta? Heç ağlıbıza gəlməz o ki, bəli, bəydir. Biz artıq bir neçə gündən sonra... Ad çəkmirsən, ad çəkmirsən. Hal-hazırda dərhal reklamlara ayrılır. Reklamlardan dərhal sonra Türkiyənin yeni duet ortağı kimdir? Bu Pərviz Bülbülə deyil. Kimdir son reklamları tanıra biləcək? Sabahınız xeyir. Kanal S-də xəbərin var verilişinə baxırsınız və qonağımız bilirsiniz ki, Türkan Vəlizadədir. Son dəqiqələri yaşayırıq, verilişin son blokunu izləyirik. Türkan reklamından öncə belə bir açıqlama etdi ki, artıq yeni duet ortağı var və bu Pərviz Bülbülə deyil. Pərviz. Pərviz. Türkan. Ruhu gəzir buralarda. Pərvizin ruhu gəlib artıq. Kimdir yeni duet ortağı? Yox, mən İsa adını açıqlamaq istəmirəm. Niyə? Amma siz yox, yox, yox. Çünki heç nə hazır deyil hələ bir deyanda. Açıqlayacam, göz deyəcək, ailəm deyəcək birbirini oxuya bilməyəcək. Meyxanası da o da, yoxsa? Yox, yox, qəti-qəti. Estrada ifaçısı. Estrada, hə. Təşkil səndən gəlib ona... Çox yaxşı insandır. Türkan, təşkil ondan gəlib səndən gəlib. Əslində, biz bir eşənliyinə düşdük. Burada deyildi Moskvada. Və orada elə söhbət elə açıldı ki, duetlərdən falan.
Elə o da dedi, mən də dedim ki, yəni ifa eləyə bilər əslində. Tanınan adamdır yoxsa? Özü yazıbdı sözlər, musiqisi. Tanınandır, əlbəttə tanınandır. Tanınan sənətçidir. Bəli, çox tanınandır. Hətta? Burada da, Moskvada da və Türkiyədə də çox tanınan bir insandır. Kim dostumuzdur, o qədər yaxşı insandır. Evlidir, subaylı? Evlidir. Evlidir. Ayb ola, mənim nə işim qalmadı? Kim ola bilər? Mən işimi oxuyuram, mənim işimi oxumaq. Hə, amma söz verə bilərəm ki, duetimiz çıxsın, klipimiz çəkilsin, sizin verilişdə də ifa eləyəcək. Mən təxmin bilirəm ki, o verilişə gələcəm. Düz desəm, amma çox xahiş edirəm, ad çəkmə də isa. Düz desəm də odur, 4 hərfli də adı. A ilə başlayır. Yox, bildim kimi deyirsən. Adil Karaca deyil. Yox, yox. Dedin Adil Karaca deyil. Türkiyədə, Rusiyada, Azərbaycanda, məşhur toylarda mənim ağlıma Adil Karaca gəldi. Yox, yox. Dəsələ duet çıxır, az bəs yox deyirdin. Yox, yox, mən ümumiyyətçi iş barəsində bu haqda danışmaq istəmirəm. Qoy sual altında qalsın ki, ay uşaqlar, nə istəyirsiniz? Qəşək oxuyacaq, söz verirəm ki, verilişimizə gələcəm. Canlı-canlı gələcəm özü səhər-səhər. Onsuz da səhər gəlməli, səhər-səhər qəşək. Söz verirsən ki, ekskluziv bizim ifrid olacaq. Ekskluziv ona söz verə bilmirəm. Düzdür, ona söz verə bilmirəm. Çünki mən bilmirəm, o nə vaxt hazır olacaq, bu nə vaxt hansı ifrilə çağırılacaq, nə olacaq. Amma mən valla söz verirəm ki... Uğurlu olacağına inanırsan Türkiyənin adı. Məncə, hə, olar. Niyə olmur ki? Məncə, Türkiyənin adı varsa olacaq. Amma İsa fərqli bir, məsəl üçün, mahnıdır da. Yəni, necə deyim... Sevgidən bəhs edir, yoxsa? Sevgidən də, hə. Yəni, o da mən inanıram ki, çox yaxşı olacaq. Yəni, bu deyirləri indi bayağı mahnılar, nə bilim, hələ də biz anlaya bilmirik bayağı nə deməkdir, amma olsun. Çünki, valla elə əməkdar bir xalq artistlərimiz var ki, meyxanaçıları bəyənməyə, meyxanaçıların mahnılarını və sözlərini ifa edirlər hal-hazırda da yeni aranjmanda. Ona görə deyir, heç vaxt, heç vaxt demə, eləmək lazım belə də. Yeni tərəf müqabilinin özün duet ortaqları olub səndən öncə? Olub, olub. Əməkdar artist də olubdur, digər müğənnilər də olubdur. Çox olmayıb, amma olubdur. Çox uğurlu insan. Bir sual verim. Biz Pərviz Bülbülədən danışdıq ki, səndən sonra duet oxuduqları. Heç olubmu ki, Pərviz digər duet ortaqlarının mahnılarını eşitəndə bir içində qısqancılıq hissi keçirəndə ki, bu mənim oxunmalı mahnı idi. Belə bir his keçirmirsən heç? Pərvizə duet ortaqlarına qarşı olub, niyə olmayıb ki? Mən hətta fikirləşmişəm ki, bu duet bizi ilə ifa olunsaydı, Pərviz, sən əgər bizim məsəl üçün bir dənə toyumuz var, 5 dənə toya gedə bilərdik. Hansı duet idi o elə? Yox, var, var. Qəşəng duetlər yazıbdır digər duet ortaqlarına. Salamlayıram hər birini. Xanımlardır. Mən xanımlara hörmətim çox böyüdür. Çünki hər kəs əziyyətlə çörəyini qazanır. Ən çox da xanımlar. Amma olub elə duetlər olub ki, məsələn, demişim, ay Allah, necə gözəldir də və o mənim səsimdə də çox gözəl səslənərdi. Heyf mənim əziyyətim. Məncə bu verilişdən sonra Pərviz baxırsa mütləq bir duet ilə... Mütləq yeni bir duet ərsiyə gətirəcək. Mən studiyada səni gözləyirəm, Pərviz, gəl. Və birdən qapı açılır. Gəlir o. Aygün xanımın klipindəki kimi. Arada Pərvizdən o qədər söz davalarımız olur. Uy, onu görməyəsiz səhnənin arxasından. Və biz dava eləyirik, çıxırız. Səhnəyə çıxırsınız. Belə, mən artıq... Mən üzümə botoks eləyən insan deyiləm bu gözəlliyi bir şeylərini. Bizim Aytacı tanıyırsan. Əlbəttə. Öpürəm bizim Aytacımızı, kosmetolog. Hər birimiz onun yanına gedirik. Aytac, keçən dəfə getmişik. Aytac mənə yoldan çıxartdı ki, ürəyim, neçə illərdir eləmirsən. Heç olmasa bu alın qırışlarına eləyək. Mən bir düzəliş elədim. Sən inanırsan ki, mən deyirəm ki, nə yaxşı eləmişəm. Çünki əvvəl, mən o qədər əsəbləşirəm də, əvvəl əsəbləşəndə gördüm, burada qatlar var, axı o bilinir. İndi əsəbləşəm, gülüm əsəbləşəm, mən belə qalmışam. Bütün əsəbim gedir, hə? Bütün əsəbim gedir. Valla, elə burdan o bir əl gəzdirməyə görə də deyirəm ki, bəzi tamaşaçılar var ki, bəzi məsəl üçün insanlar var ki, deyilə, Allah, nə gündədir, Allah, bunun əvvəl nə gözəldir, nə gözəldir, ürəyim. Biz əvvəllər daha qoca yaşda olmuşuq, indi gözəlləşmişik. Əzində mən köhnə şəkillərimə baxıram ki, köhnə şəkillərimə mən yaxşıda görsəm. Mən sənə deyim, hər birimiz deyilədim, mən də deyilədim. Allah, deyirəm, bu nədir, biz evrim keçirdirik, nədir? İndi mənə baxan heç kim demir, 40 yaşım var. Biz müğənniyyətə, üz gözümüzü dəyişiklik eləməliyik, belə deyim, adi insanlar kimi, yəni, özü, belə deyim, seçilmək lazımdır da, müğənni seçilməlidir. Bəli, səhnədəsizsə, səhnədə. Mən seçilirdim, mənə hamı dostlarım yığıblar ki,
doğrudan da belə şedevr görsənirsən, aç gedə falan belə. Deyirəm ki, da özümü müğənni kimi hiss eləməzdirəməzdim də, çünki adi olmur. Amma elə günüm olur ki, hiç keyfim olmur. Həmən günə nə düşür, nə düşür. Onu demək istəyirəm, bu təriflərdən sonra göz nəzər, nəfis, bunlar sənə təsir edir? Mən gözə inanıram. O bəzi şeylər var, deyirlər ki, məsələn, kimsə kiməsə nəsə cadu eləyir, nəyir. Cadu ilə inanırsan? Mən Allaha inanıram. Mən bir tək Allaha inanıram. Hələ baxdırmamısan? Yox, əvvələr ola bilərdi, məsəl üçün, qızlar yığışanda falan eləyirlər, mən də baxım. Görürdüm ki, mənə negativ enerji verirlər də, yəni. Mən bəlkə də bunu eşitməli deyiləm, amma eşidirdim və pis olurdum. Mən həyatda bir tək inandığım, güvəndiyim və əlimi uzadacağım, dostum, hər gün yatanda belə Allah adı çəkib yatan insanım, mən bir tək Allaha inanıram. Bəli, ola bilər o şeylər var həyatda. Çünki bəzi ifritələri görmüşəm, kim mənim şəkillərimlə gəzirlər ortalıqda. Ayıb deyilmi sən Allah? Ortalıqda. Falçı qaplarında yəqin. Hə. Xəbər çatdırırsan. Əlbəttə. Mən jurustinlə keçirim. Yəni bu sənət adamlarında. Bəli. Bəli dəfələrlə. İsa Allah and olsun. Həmkarların falçılara gedir sən şəkildə. Mən fikirləşirəm ki, o şəkili aparmaqla deyil, əzizim. Mənə Allah qoruyur və Allah verir mənə o şansı. Yəni o sənətçilərlə daha sonra da üz-üzə gəlmişsən. Gəlirəm və gülürəm, otururam onlarla belə baxıram. Heç bir şey də demirsən. Heç nə demirəm. Elə onların üzünə gülməyim və onlara gözəl bir şeylər deməyim, onlara ölüm deməkdir. Ki, o şeylərlə məşğul olmaq olmasın. Bu səndən yaşda böyüklərdir, yox? Yaşda böyüklər də var, bəli. Yaşda böyüklər də var. Elə yaşda böyüklər də var. Yəni, oraya falçıya gedib nə etmək istəyirlər? Ölümü istəyirlər? Ölüm, bilmirəm də, nəsə istəyirlər də. Allahdan istəməkdən. Qapı-qapı gəzirsiniz. Ay qız, get qonşudan istə, Allahdan istə. Nə bilim, belə. Qismət, amma Allaha inanmaq mütləq şəkildə lazımdır. Əlbəttə. İndi bu veriliş gedəndən sonraki bəlkə paylaşımlar oldu, yazacaqlar, bunların hamısı din adamı olubdur. Əzizim, biz adi insanlar belə, hər kəs Allaha inanmalıdır. Bunu necə deyirlər, şahnama deyirlər, ora eləmək olmaz. Tam 2 dəqiqədən sonra Türkan burada bir rüzgar qoparacaq, bir tufan qoparacaq. 2 dəqiqəmiz var. 2 dəqiqəmiz var. Möhtəşəm bir mahnı gəlir Türkiyənin ifasında. Onda bu 2 dəqiqəni nə ilə qiymətləndirək? Türkiyən, bax, səhər-səhər biz bilirik ki, hər proqramlara getmirsən və nadir hallarda səhər proqramına gedirsən. Bu gün gəldin. Bilirəm, yuxu problemi var. Bax, gəlməyinə dəydi mi? Keçikirəm, cəmatı verici qalır orada. Hətta Dilbər mənə dedi ki, verici saat yarım gecikmişsən. Valla, mən ona görə... Gəlməyinə dəydi mi səhər-səhər? Əlbəttə. Çox təşəkkür edirəm. Biz təşəkkür edirik. Çox qəşəngi idi. Mən olsa, mən sizi çox istəyirəm də. Və o deyib gülmək, o bir-birimizdən anlaşmaq və tamaşaçı qarşısına belə gözəl səhərlə çıxmaq. Mən buna görə təşəkkür edirəm İman sənə, İsam sənə, Kanal S-ə, müdürəyətə, hər kəsə, bütün əməkdaşlara, operatorlara. Çox sevirəm sizləri, çox sağ olun, çox təşəkkür edirəm. Biz də təşəkkür edirik ki, bu verilişə bu cür ekskluziv hazırlanmışsan. Fərqli bir kostümda qabağı var, dalı yox, dalı var, qabağı yox. Fərqli bir pəncəyim var. Əslində, İsa, mən bir şey deyim, bir qısa da ona toxunum. Bizdə, məsəl üçün, elə müğənnilər var ki, fikirləşirlər ki, onlar ki, əşə, bu səhər verilişidir, mən niyə bura belə geyinim gedim və yaxud da ki, sportla gəlim, onunla gəlim, oranın hər özünün qeymi var. Bəli, səhər verilişi ola bilər. Səhər verilişidir, bu musiqili verilişi, sən tamaşaçı qarşısına çıxırsan. Ən azından müğənni, bəli, müğənni qeyminə, hərəkətinə, danışığına mütləq fikir verməlidir. Və duruşu belə onu göstərməlidir ki, bu doğrudan da müğənnidir. Bəli, səhnə adamıdır. Bəli. Və son olaraq, Süşan, xüsusi hazırlaşıb gəlir. Çox sağ ol, gəldiniz. Təşəkkür edirik sənə. Və tamaşaçılara təşəkkür edirik ki, 2 saat ərzində bizi izlədilər. Əminəm ki, bol enerji ala bildilər. Bu çox önəmlidir, mən buna inanıram. Yəni, əsas olur ki, Türkiyən də mənə enerji alır, sən bilməlisin. Mən Türkiyəndən o qədər enerji alıram ki, biz Türkiyəndən tez-tez görüşürük. Biz demək, o tez-tez görüşürük, axşamlar söhbətləşirik. Və sonda bir ifa alacaq Türkiyəndən. 3-ə qədər say. 3-ə qədər say. 3-ə qədər say gəlir. Uşaqlar, 5 ildir 3-ə qədər sayıram, heç nə baş vermir. İndi sayacağım yenə də. Görüm nə baş verir. Thank you.
gözlerini yum ve sonra üçe gedersen. Gidersin.